Kanalımıza müraciət edən Xaçmaz rayon 3 Günquşlaq kənd sakini David Abdullayev bildirir ki, ünvanlı sosial yardım üçün etdiyi müraciətlərə imtina cavabı alır. Deyir ki, 3 övladı var, maddi vəziyyəti pisdir, yaşadığı mənzil təmirsizdir. Müraciətlərinə isə absurd səbəblər gətirilərək imtina cavabı verilir. Təfərrüatlar video reportajda. 3 ayda ünvanlı sosial yardım almaq üçün müraciət eləmişəm. Mən də hər dəfə səbəbsiz imtinalar göndərirlər. İmtinaların səbəblərini indi mən sizə indi açıqlayacağam. İnşallah gəlin çəkin. Bax, bu mənim evimin vəziyyəti. Uçulub dağılır üzrə. 6-7 ildir bina atmışam. Hələ 2 dərəcədən yuxarı qaldıra bilmirəm. Bu mənim yaşayışımın belə bir vəziyyətdə yaşayıram ki, burada insan yox, heyvan da belə yaşamaz. Yəni belə bir vəziyyətdə mənə imtina verirlər. Buyurun keçin indi içərilərə çəkin elə. Bu mənim yaşayışım, bu vəziyyətdir. Burada deyil, bu yüzdən işığı gedəndə o yüzə otağı içində 60 santiyə işığı keçir. Baxın bu yüzü belə. Bütün hər yerlər çatda çatda. Baxın buradan, gəlin, gəlin çəkin içəri. Baxın, mənim yaşayışım bax budur. Buna imtina verirlər, bəs bu. Baxın, deyil, yuxarıda da bax əski salmışam oraya da. Burada əski salmışam ki, çöldən İşıq gəlir bura. Buralar bax, bütün hamısıdır. Bura çatda hamısı. Bax, əski içindədir. Ha, bütün cırım cındır salmışam, baxın. Yuxarıdan aşağı gələn su, bax hamısı. Bu sudur yuxarıdan, damdan tökülən. Dam bütün bərbat günündədir. Bu otaqdır. Burada bax, bütün çatdadır, hər yer. Burada. Mənim üçün 3 dəfə deyiləmişəm, imtina gəlir mənim üçün. Axırıncı imtina mənim səbəbi bax budur. Deyirlər ki, qadın paltarı var. Bilmirəm mən bu nə səbəbdir ki, qadın paltarı? Mən kişi ilə evlənmişəm. Qadınla evlənmişəmsə bu qadın paltarı olmalıdır. Evimdə mən bu nə səbəbdir? Bu lazımsız səbəblər göndərir. Baxın bütün bura. Bərbad günlərdir. Buna bir balaca uzatmışam. Baxın. Ha, bu mənim uşaqlarım. Deyirlər ki, səbəbi bunu deyir ki, ailə tərkibini düz demir. 1-2-3 uşağım, yoldaşım, bir özüm. Başqa ailə səbəbi nədir ki, burada mənə imtina gəlir, buna görə. Mən çox xahiş edirəm Mehriban xanına, İlham Əliyevdən. Görür mənə kimi insana deyə düşünmürsə, gənc sosial düşünmürsə, kimlərə düşün sosial? Mənə bir onun cavabını bilmək istəyirdim. Gələcəyin əskərini böyüdürəm mən. Acından böyütməliyəm mən bunu. Mən necə böyütməliyəm ki, bunu gələcəyi əskəri olsun. Xahiş edirəm bu məsələndən bir maraqlansınlar, bizə də bir yardım eləsinlər.